Azərbaycan bəyin çıxışında müzakirə olunacaq? Yəni, gələcəyin mühasibə necə olmalıdır? Bu barədə çıxış eləyəcək. Hər kəs salamlayıram. Təşkilat komandasına təşəkkür edirəm. Gələcəyin mühasibə. Steve Jobs demişdi ki, nöqtələri gələcəyə yox, keçmişə baxaraq birləşdirə bilərik. Bu sözdən yola çıxaraq nöqtələri birləşdirməyə çalışacağım. Mühasibatlıq üzrə təhsildən biznesə etdiyim 4 ən böyük səhvdən danışmaq istəyirəm. İlk olaraq təhsil, 2012-ci il Qafqaz Universiteti MBA, Əsrəydən yeni gəlmişəm, 2009-dan qalan EFT sertifikatımla özümü ACM member sayıram və Maliyyə Sotunun ilk dərsində müəllimə siz səhv deyirsiniz dedim. Müəllim çox gözəl cavab verdi, ağac bar verəndə başını aşağı əyər və məni dərsdən qovdu. Otaqdan çıxan kimi peşman oldum, lakin təkəbbür imkan vermir ki, üzr istəyim. Sonraki dərslərdə başa düşdüm ki, F3 2009-dan bu yana nə qədər dəyişib. İmtihanda 96% nəticə göstərdim, sonra müəllimdən üzr istədim. Bəli, təkəbbür inkişafın ən böyük düşmənidir. Təkəbbürlə yuxarıdan aşağı baxdığım bütün insanlardan ciddi nələr söylənmişəm. Kariyera 2013-cü il GRBS şirkəti. Mühasib olaraq işləyəcəyim ilk iş yeri olacaq. Tapşırılmışam deyə rahat getdim ki, yerimi göstərəcəklər, oturub işləyəcəm. Çünki əvvəlki iki iş yerimdə elə olmuşdu. Gedirdim, birbaşa işə başlayırdım. Bu dəfə belə olmadı, psixoloji testə saldılar. Daha sonra insan resurslarından müsahibə oldu və nəticədə dedilər, səndən mühasib olmaz. Çıxdım evə gəlirəm, yol boyu fikirləşirəm ki, hələ atam da danlayacaq, öz güvən düşüb sıfırdadır. Gəldim evə, həmin gün heç sə gözlədiyim kimi olmurdu. Gəldim ki, atam danlama əvvəzlə telefonu götürdü, zəng elədi ki, bəs uşaq özünü düz ifadə eləməyib və nəticədə mənə maliyyə direktoru ilə müsahibəyə çağırdılar. Yaxşı ki, həmin müsahibə Pərviz mənimlə oldu və mənə işə götürdülər. Atamın mənə inanmağı və səndən mühasib olmaz sözü həqiqətən çox çalışdım və qısa vaxtda maksimum yüksəldim. İlin sonu şirkətin ən əzmkar işçisi seçildim. Bir şey də qeyd edeyim ki, ondan sonra heç bir müsahibədə insan resurslarını uduzmamışam. Və heç bir işə tapşırıqdan getməmişəm. Daxili səsimiz başqalarının səsində boğulmasına imkan verməyək. Nəyi bacaracağımızı heç kim bizdən daha yaxşı bilə bilməz. Tədris. 2014-cü ildir İqtisad Universiteti aktzalı 300 nəfər uşaq olmalıdır. Mühasibat çotunun tələbələrinə getmişik seminar verək. Mühasibat bərabərliyini sadə dildə izah eləmək istəyirəm və çətinlik çəkən tələbələri dəvət edirəm səhniyə. Bir nəfər yerdən irad bildirdi ki, bəs zəifləri ora yığıb danışırsan,
Mən çıxım ora görək kim daha yaxşı izah edir. Çağırmaz olardım, çağırdım səhnəyə. Gəldi və qısası kütlədən birinin kütləyi ələ almağı daha rahat olur. Son söz oldu ki, siz səhv deyirsiniz. Tələbə alqışlarla zalı tərk elədi, zal demək olar boşaldı. Utandığımdan getdim, pərdənin arxasında gözlədim ki, hamı getsin, sonra çıxım. 2012-də dediyim söz daha ağır formada özümə qayıtdı, unutduğum vaxtda. Ədalət etdiklərimizlə üzləşməkdir. Həyatın ədalət tərzisi qəribə işləyir. Yaxşı davranışlarımızı dərhal qaytarır bizə. Pis davranışlarımızı unutdurur, sonra qaytarır. Biznes. 2014-cü il Kaspian Plaza'da ofisimiz var. Korporativ üslubumuz var. Bulut texnologiyası. Beynəlxalq standartlara uyğun idarə etmə və sənədləşmə prosedurları. Orxan qrupçu Sənan idarə edəcək. Birinci uğursuzluğumuzu yaşadıq. Digər bir şərikimiz var idi. Ondan ayrılmalı olduq. Müştərilərimizin yarısını itirdik. İlk dəfə yuxarı yox aşağı gedirik. Ard-arda bir neçə uğursuzluq və 2015-in aprelində özümə iş axtarmalı oldum. Bu gördüyünüz şəkil də son uğursuzluğumuzun şəklidir. Orxan qurdu, Sənan batırdı. 2017-də yenə cəhd elədik. Bu dəfə də uğursuz olduq. Bu dəfə Sənan qurdu, Orxan batırdı. 2019-cu ildən artıq 4 ildir ki, 50-dən çox şirkətlə əməkdaşlıq edirik və uğurla davam etdiririk. Bu dəfə Orxanla Sənan mübarizədədir, görək kim batıracaq. Bu şəkildə gördüyünüz üçüncü şəxs, bəzi şəxslər var ki, onlar proseslərin pərdə arxasında qalan qəhrəmanları olur. Mənim üçün əmin qəhrəman Cahangirdir. 2 dəfə uğursuz olmağımıza baxmayaraq, 3-cü dəfə yenə bu yolu bizlə gedir. Mübarizə uğurlu bizneslə uğursuz bizneslər arasında fərqin yarısıdır. Mübarizəni heç vaxt dayandırmamalıyıq, daim davam etməliyik. 4 səhvimdən danışdım sizə. Universitet vaxtı bizi universitet hazırlığı zamanı daha doğrusu bizi yönəldirlər ki, səhv eləməyin. Çünki 4 səhv bir düzü aparır. Əslində, sonradan başa düşdüm ki, səhvlər düzlərimizi yaradır. 4 səhvdən çıxartdığım bir düz mənim üçün cəsarətdir. Cəsarətli insanlar, gələcəyi dəyişən insanlardır. Şəhla xanım, Davud bəy yeniliklərdən danışdılar, dünya dəyişir. Yeniliklərdən qorxmadan cəsarətli olub addımlamaq lazımdır. Ən pisi addım atmamaqdır, ən pis səhv belə addım atmamaqdan daha yaxşıdır. Gələcəyin mühasibin süni intellekt əvəz edəcəkmi? Süni intellektin intellektual keyfiyyətlərimizi əvəz edəcəyinə şübhə yoxdur. Lakin son dövrlər hər gün rəqəmsallaşan dünyamızda baş verən qlobal problemlər göstərdi ki, emosional keyfiyyətlər, intellektual keyfiyyətlərdən daha önəmlidir. Türkiyədə son hadisəni deyim, baş verən zəlzələdə uçan binaları intellektual problemi olan insanlar tikməmişdir. Hər birinin zəkası da yerindədir. Lakin emosional keyfiyyətləri onları
bu nəticələri gətirdi. Peşəmiz düzdür, dürüst, çevişdir, dəqiqlik, analiz etmə tələb edir. Bunlar hamısı intellektual keyfiyyətlərdir. Eyni zamanda mühasib olmaq dürüstlük, vicdan və cəsarət işidir. Azərbaycan sahibkarıyla işləyən mühasibləri süni intellektin əvəz edə biləcəyinə inanmıram. Çünki biz mühasiblər bu işdə fəhlələrin, yəni kateqoriya olaraq deyirəm, dərdlərini dinləyə-dinləyə öz maaşımızı axıra saxlamağı öyrəndik. İllər keçib, hələ də kimsə məndən maaş istəyəndə onkoloji reseptlər gözümün qabağına gəlir. Biz mühasiblər cəsarətimizlə bu peşəni seçmişik, bu məsuliyyətli peşəni. Gələcəyin mühasibi də süni intellekt yox, bu şərəfli peşəni bizdən təhvil alacaq, cəsarətli mühasiblər olacaq. Dinlədiyiniz üçün təşəkkür edirəm.